Salam əziz şagirdlər və valideynlər, xoş gəlmisiz sizləri kanalımda. Bu gün yenə 2-ci siniflər üçün sınaq imtahanı sualları həll edəcəyik. Suallarımız Cinar yayımlarının aylıq sınaq testindəndir. Mart ayına olan suallardır. Suallarımız Azərbaycan dili fənnindən başlayır. Gəlin birinci sualdan başlayaq. Cümlədəki sualın yerinə hansı sözü yazaraq cümləni genişləndirmək olmaz? Mən gedəcəyəm. Demək, nə zaman sualına cavab verməli? Mən səhər gedəcəyəm. Deməy səhər yazmaq olar. Bizdən sonra hansı ilə olmaz? Mən səninlə gedəcəyəm. Səninləyə nə zaman demərik? Demək B variantını seçəcəyəm. Mən axşam gedəcəyəm də demək olar axşam nə zaman? Mən gec gedəcəyəm. Yenə gec sözü də nə zaman sualına cavab verir. İkinci sualda deyir ki, hansı hərəkət bildirən sözlər inkardadır? Yazdı. Yazdı təsdiqdədir. Gəlbə. Bu inkardadır. Gülmə. Bu da inkardadə çalışdısa təsdiqlədi. Demə 2 və 3. O da D variantındadır. Şəkil adını bildirən sözlər üçün ortaq xüsusiyyət hansıdır? Hər iki söz yalnız dodaqlanan saitlərdən ibarətdir. Şəkillərdə nə görürük? Həkim, kosmonavt. Gəlin yazaq həkim sözünü. Həkim. Və kosmonavt da yazaq. Hər kə söz yalnızlıqda odaqlanan saitlərdən ibarətdir? Xeyr. Həkim sözündə işlədọqlanan sait yoxdur. Hər kə söz saitlə başlayır? Xeyr, hər kəsi samitlə başlayır, h və k. Hər kə söz peşə bildirir? Bəli. C şey, variantını seçirik. Hər kə söz qalın saitlərdən ibarətdir? Xeyr, həkim sözündəki saitlər incə saitlərdir. Hansı söz düzgün yazılmamışdır? Sait düzgün yazılıb, dairə düzgün yazılıb. Radio düzdür, xain səhvdir. Xain olacaq, y hərfi olmayacaq. Ahəqanını əsasən cümlədəki boşluğa hansı hissəcik uyğun gəlir? Samirin atası dəniz çi dedi, yəcəyi b variantı. Hansı cümlədə əks mənalı sözlər var? Uğur qazanmaq üçün qorxaq yox, cəsarətli olmaq lazımdır. Deməli, burdadır qorxaq və cəsarətli sözlər əks mənalı sözlərdir. A variantını seçirik. Anam dadlı yeməklər, şirniyatlar bişirdi. Bizim sinifin şagirdləri çox ağal, ağıllı və savadlıdırlar. Baxdığımız film çox öyrədici idi. Bu cümlələrdə əks mənalı sözlər yoxdur. Verilmiş sözlərdən neçəsi gözlə görülməyən varlığı bildirir? Səs. Bəli, səsi görmürük. Hörmət, hörməti də görmürük. Maşını görürük, daşı görürük. Demə 2 söz. B variantını seçirik. Hansı doğru deyil? Demək, birinci sütundakı sözlər təsdiqdə, ikincicidəklər inkarda olmalıdır. Gəldi təsdiqdədir, gəlmədi inkardadır, düzdür deməli. Aldı təsdiqdə, almadı inkar. Bu da düzdür. Görmədi, inkardır, gördü təsdiqdir. Deməli, C variantındakılar doğru deyil. İtdi, təsdiqdə, itmədi inkardır, düzdür. Hansı hərəkət bildirən söz zamanına görə digərlərindən fərqlənir? Səsliyir. İndiki zamandadır qaçdı keçmişdi, alındı keçmişdi, oxutdu keçmişdi. Demə 3ü keçmişdi, biri indikidir. Ona görə indiki olanı seçirik, digərlərindən fərqlənir. Hansı uyğunluq doğru deyil? Nümunə olacaq. Yəni ü hərfinə birləşməli, üyə birləşibdi. Xətt gördüyünüz kimi düzdür deməli. Qürur olacaq, yəni u olacaq ikinci. Burdakı hərif, o da uyə birləşib, düzdür. Şu A olacaq. Ü hərfinə birləşməlidir. Üyə birləşib düzdür. Zirafə olacaq. Üyə birləşməlidir, amma uyə birləşib. Bu səhvdir. D variantı seçirik. Mətnə əsasən 11-15-ci sualların doğru və ya yanlış olduğunu müəyyən edin. Tar xalqımızın qədim musiqi alətidir. Bu alət çanaq, qol, kəllədən və 11 metal simdən ibarətdir. Tar sümükdən hazırlanmış mizrabla çalınır. Bəzi rəssam əsərlərində tarın təsvirinə rast gəlmək olar. Əbuqasım Təbrizinin yağlı boya ilə çəkdiyi tarçalan qız əsəri bu baxımdan maraqlıdır. Mətnin ilk cümləsində boşluğa ü hərfi uyğun gəlir. Qədim musiqi olar yoxsa musiqi olar? U hərf olmalıdır. Demək bu yanlışdır. Mətnin ilk sözü ahəng hə qanununa əsasən ç hissəciyi qəbul edər. Baxaq ilk söz tardır. Tarçı. Bəli, düzdür. Tarçı olar. Doğru. Mətndə indiki zamanda olan hərəkət bildirən söz var. Baxaq. Çalınır. Bəli, indiki zamanda olan hərəkət bildirən sözdür. Demək, bu da doğrudur. Mətndə qırmızı rənglə verilmiş söz rəngsiz sözü ilə əks mənalıdır. Baxaq, qırmızı rənglə verilmiş söz yağlıdır. Xeyr, yağlı rəngsiz sözü ilə əks mənalı deyil. Yanlış. Mətnin altında xətcəkilmiş söz gözlə görünən varlığı bildirir. Altına xətcəkilən söz sümükdür. Bəli, sümük gözlə görünən varlıqdır. Doğru. Keçdik oxuyub anlamağa. Zürafə maraqlı heyvandır. Bu heyvanın boyu uzundur. Ürəyinin kitlə, kütləsi 12 kq-dır. Zürafənin dili çox uzun və əzələlidir. Çox yaxşı görmə, eşitmə və i bilmə qabiliyyəti var. Zürafə ot yeyən heyvandır. Mətnə əsasən Hansı doğru deyil? Zürafə ətiyən heyvandır. Bəli, bu doğru deyil. Biz oxuduq ki, ot yeyən heyvandır. Daha doğrusu bunu seçirik. Zürafənin ürəyinin kütləsi 12 kq-dır. Bu düzdür. Zürafənin görmə qabiliyyəti yaxşıdır. Bu da düzdür. Zürafənin dili əzələlidir. Bu da düzdür. Biz səhər tezdən Gəncəyə yola düşəcəyik. Mənim mən yaxın dostum orada qalır. Biz ailəvi dostuq. Onlar məni aləmlə birlikdə qonaq çağırıblar. Mən uzun zamandan sonra bu yay dostumu görəcəyim üçün çox sevinirəm. Mətnə əsasən hadisələr nə zaman baş verib? Deyir ki, mən bu yay dostumu görəcəm. Demək yaydadır. O da yayın şəkli B variantındadır. 2 gün sonra imtahan idi, amma Cəlal hələ heç nə oxumamışdı. O qəm deryasında batmışdı. Tək hazırlaşmaq onun üçün çətin idi. Həm vaxt Az idi, həm də ingilis dilindən çox zəif idi. Dostu Kalan onun köməyinə gəldi. Onlar imtahana birlikdə hazırlaşdılar. İkisi də əla qiymət aldılar. Mətninə fərqləndirilmiş ifadənin mənası nədir? Demək fərqləndirilmiş ifadə qəm deryasına batmışdı yazılıb. O nə deməkdir? Sevinmək, kədərlənmək, gülmək, yığılmaq, kədərlənmək deməkdir. B variantı seçirik. Daniel Defo tanınmış yazıçıdır. O uşaq yaşlarından kiçik hekayələr yazmağa başlamış Zamanla daha çox yaradıcılıqla məşğul olmuşdur. Məktəbi bitirdikdən sonra məqalələr yazaraq tanınmışdır. Onu dünyada məşhur edən əsəri isə Robinson Crusoe'dur. Mətnin mövzusu nədir? Daniel Defo'nun ailəsi xeyr. Daniel Defo'nun yaradıcılığı bəli. Məşhur əsərlər xeyr, məktəb həyatı xeyr. Günay dostları ilə oynayırdı, birdən uyuquldu və ayağını zədələdi. O bir müddət ayağa qalxa bilmədi. Dostları isə yenə də oynamğa davam etdilər, amma Səbinə onu tək qoymadı. Ayağı sağalana qədər onun yanında oldu. Günel Səbinənin əsl dost olduğunu anladı. Mətna uyğun gələn atalar sözü hansıdır? İgidlik döyüşlə məlum olur, xeyr. Qorxan gözə çöp düşər, xeyr. Dostlar gündə tanılar, bəli budur mətna uyğun. Doğru söz acı olar, xeyr. 21-25-ci suallar mətnlə bağlıdır. Leylanın dişi bərk ağrıyırdı. O diş həkimə getməkdən qorxurdu. Mən həkimə getməyi sevmirəm. Ağrı o qədər şiddətli idi ki, Leyla artıq dözə bilmirdi. Anası onun qara saçlarına oxşadı və dedi: "Qızım, qorxma. Hər gün ağrı çəkməkdənsə həkimə get." Leyla razılaşdı və atası ilə həkimə getdi. Həkim ehtiyatla onun dişini çəkdi və Leyla heç nə hiss etmədi. Mətnin məntiqi sonluqla tamamlayın. Leyla həkimə təşəkkür etdi. Bəli, həkimə təşəkkür edə bilər. Leyla həkimin üstünə quşqurdu? Xeyr. Leyla bir də həkimə getmək istəmədi. Xeyr. Leyla həkimlərdən qorxmaqa davam etdi. Xeyr. Mətnə əsasən Leyla həkimə kimlə getdi? Anası ilə, atası ilə, tək bacısı ilə. Baxın, burada oxuduq ki, atası ilə həkimə getdi. B variantı. Mətndə hansı peşədən söhbət gedir? Diş həkimindən. Həkim şəkildə D variantındadır. Mətnə uyğun olmayan cümlə hansıdır? Burda oxuduq: "Mən həkimə getməyi sevmirəm." Bu mətnə uyğun deyildi. Yəni ikinci cümlə, B variantını seçirik. Mətnə əsasən bunlardan hansı Leyladır? Oxuduq ki, burda Leyla, anası onun qara saçlarını oxuşadı. Demək Leylanın qara saçları var. Qara saçlı qız da bu da B variantındadır. Keçirik riyaziyata. Fərq hansı modelə? Modeldə doğru göstərilmişdi. Əvvəlcə 70-dən 26-nı. Ondan altını çıxarıq, 4. Burada 6 qalacaq. 6-dan da 2 çıxarıq, 4. Yəni 44. Demək, 4 onluq, 4 təklik olmalıdır. A variantında baxırıq ki, 5 onluq, 4 təklik var. Demək bu deyil. B variantında 2 4 5 onluq, 2 4 6 təklik var. Yəni 56, bu da deyil. C variantında 4 onluq, 4 təklik var. Demək düzgün cavab budur. Həyətdə 16 uşaq top oynayırdı. 4 uşaq oyundan ayrıldı. Sonra isə 6 yeni uşaq oyuna qoşuldu. Həyətdə oynayan uşaqların sayı neçə oldu? 16 uşaq oynayırdı. Sonra 4 uşaq ayrıldı, yəni ney niyəcə çıxacaq. Sonra nə oldu? 6 uşaq qoşuldu. Üstünə də 6 yeni gələcək. 16-dən 4-ü çıxsaq 12, 12-nin üstünə 6 gəlsə 18. D variantını seçirik. Hansı bərabərlik doğru deyil? 16-nın üstünə 7 gəlsəy eləyər 23, 48-dən 23 çıxsaq 25 eləyər. Bu doğrudur. 32-dən 23 çıxsaq 9, 9-dan 9 çıxsaq 18 elənməyəcək. B variantını seçirik. 0 eləyəcək. Burada 27-dən 14 çıxsaq 13, 54-dən 13 çıxsaq 41, bu da düzdür. 13-ün üstünə 34 gəlsəy 47, 47-dən 24 çıxsaq 23, bu da düzdür. Boş xanada hansı rəqəm olmalıdır? Yəni isə 3-dən neçə çıxsaq 4 eləyər. 4 3-dən böyükdür. Demək 13-dən çıxmalıyıq həmin ədədi. 13-dən neçə çıxsaq 4 eləyə? 9 çıxsaq. Demək burada 9 olacaq. Burada qalacaq. Hesablayaq. 13-dən 9 çıxsaq 4, burada 7 qalır. 7-dən 2 5. B variantını seçirik. Hesablayın. 61-dən 6 çıxsaq neçə eləyər? 55 eləyər. A variantını seçirik. 2 körbucağı olan fiqur hansıdır? A variantında körbucaq yoxdur. Bu düzdür, digərləri də iti bucaqdır. B variantında bu itidir, bu itidir, bu ikisi isə kordur. Demək B variantında 2 körbucaq var. C variantında bir kör, 2 iti bucaq var. Burda isə hamısı düz bucaqdır. Kitabların sayına uyğun vurma əməli hansıdır? 2 sətrdə, hər sətrdə də 4 kitab var. Demə 2-ni 4-ə vuraraq taparıq. O da A variantındadır. Cəm hansı modeldə doğru verilmişdi? 2 onluq, 9 təkli üşə 4 onluq, 5 təkli. Yəni 29 + 45. 9-un üstünə 5 gəlsə 14, 4 yazırıq, 1 yadda. 2-nin üstünə 4 gəlir, 6, 1 də yadda 7. Demək 74 olmalıdı, yəni 7 onluq, 4 təkli. O da elə A variantındadır. A variantını seçirik. Kitab şkafü 3 rəftdən ibarətdir. 1-ci rəftdə 16, 2-ci rəftdə 26, 3-cü rəftdə isə 19 kitab var. Kitab şkafında cəmi neçə kitab var? Necə taparıq? Toplayarıq təbii ki hamısını. 16, 26, 19. 6 üstünə 6 12 üstünə də 9 21, 1 yazırıq 2 yadda. 1-in üstünə 2 3, üstünə 1 4. 2 də yadda 6. 61. C variantını seçirik. 7-nin 2 misli hansı ədədə bərabərdir? 2 misli nə deməkdir? Y yəni 7-ni 2-yə vuracaq. Nəçə eləyəcək? 14 eləyəcək. O da B variantındadır. Ralph kubun üst sayı ilə təpə sayını topladı. Alınan cəmdən kubun, kubun til sayını çıxdı. Ralph Ralph sonda hansı ədədi aldı? Demək, üst sayı kubun neçə üzü var? 6. Təpə sayını topladı. Neçə təpəsi var? 8. 6 + 8 gəlir. Sonra til sayını çıxdı çıxacağı tillərin sayı tillərin sayı necədir 12 6 + 8 gəlir 14 14-12 çıxırıq 2 C variantını seçirik 37 40-cı suallarda hər birə əlamətə uyğun fiquru müəyyən edin bütün tərəfləri bərabər olan iti bucağı olan fiqur e, romb rəmin bütün tərəfləri bərabərdir, həmçinin iti bucağı da var. Yalnız qarşı tərəfləri bərabər olan, iti bucağı olan fiqur paralelogram. Bütün tərəfləri bərabər olan, düz bucağı olan fiqur kvadrat. Yalnız qarşı tərəfləri bərabər olan, düz bucağı olan fiqur düzbucaqlı. Keçdik məntiqə Demək çıxmalıyıq. Burdakı birinci kubların sayından bunlar çıxmalıyıq və neçə kub qalacaq, onu tapmalıyıq. Baxırıq ki, bu hissədə gördüyümüz tərəfdə 4 kub var. Demək 4 kub da onun arxasında var. Yəni burada 8 kub var. Burada isə 3 kub var. 1 2 3. 8-dən 3-ü çıxırıq, 5 eləyirik. Qırx hansı variantda 5 kub var? C variantında. Baxın, 4 aşağıda, 1 də yuxarıda. C variantını seçirik. Bu xətləri toplanmalıyıq. Demək bu iki xəttli bunun üzərinə gələcək. Olacaq biri burada, biri də burada. Belə bir şəkil alınacaq. O da A variantındadır. Uşaq sözü bərabərdir bu rəqəmlərə. Qaş sözü hansı rəqəmlərə bərabər olacaq? Baxırıq Q hərfi hardadır? Ən sonunda. Ən sondakı ədəd 9-dur. A Q-dan əvvəldir, yəni 2-dir. Ş da A-dan əvvəldir, yəni 6-dır. 926. Bu A variantındadır. Burda A və B-nin yerində 7 və 6 var aşağıda. Qoyacağıq A-nın yerində 7-dir. Demək 7-nin üstünə gələcək neçəni? Yenə A-nı, yəni 7-ni. Üzərinə də gəlməli B-ni. B neçədir? 6. 7-nin üstünə 7 14, üstünə də 6 20. D variantı. Burda A və B-ni tapmalıyıq. Demək neçədən 5 çıxsaq 9 eləyər. 9-un üstə 5 gəlib taparıq ki, 14. Demək Burda 4 olacaq. A-nın yerində 4 olacaq. Demək 14-dən 5 çıxırıq 9. Burda qalır 7. 7-dən 2 çıxırıq 5. Demək B-də 5-dir. 45. A variantını seçirik. Cədvəlimiz var. D və C nəyə bərabər olacaq? D burdadır, C də burdadır. Harda kəs? A-da. Demək A variantını seçəcəyik. Hər bir uşağın həll etdiyi məsələ sayını tapın. Hər bir uşaq fərqli sayıda məsələ həll etmişdi. Ən çox məsələ həll edən qızdır. Burada Ülvi, Famil, Ləman var. Binə Ləman qızdır. Demək, ən çox məsələni kim həll eləyib? Ləman. Yəni 50 sual həll eləyib. Digərlərini x qoyuruq. Həmçinin 50 də digər uşaqlara x qoyuruq. Ən az məsələ həll edən Ülvi deyil. Demək kimdir? Famildir. Famil demək 35 sual həll eləyib. Ülvüdə deməli 45 sual həll eliyib. Demək, oxlarımız bu şəkildə olacaq. Baxırıq hansı variantdadır? A variantındadır. Sözlər arasındakı əlaqəyə əsasən uyğun variantı tapın. Ev, toyuq, çöl, sual. Yəni toyuq ev heyvandıdır. Bizə lazımdır indi çöl heyvanı. Xoruz. Xoruz da ev heyvandıdır. İnək də ev heyvandıdır. Bayquş isə yox. Qoyun da ev heyvandıdır. Hecələri qarışıq verilmiş sözləri düzəldin və fərqli olanı tapın. Deməli hecaların yerini dəyişəcək olacaq yarpaq, ləçək, budaq, quyruq. Bunlardan fərqli olan hansıdır? Quyruq, çünki digərləri bitkilərə aid olan hissələrdir, quyruqsə heyvanda olur bilərik ki. Cəlal dəftərinə üçbucaq, kvadrat və dairə çəkdi. Bunlar sarı, qırmızı və göy rənglədədir. Qırmızı fiqurun 3 təpəsi var. Demə üçbucaq qırmızıdır. Sarı fiqurun bütün tərəfləri bərabərdir. Demək kvadrat da sarıdır. Cəlalın çəkdik dairəni rənglədim. Dairəyə də qaldı nə? Sarı ilə qırmızını tapdıq, göy qaldı. Demək dairə də göy rənglədim. Keçdik həyat biliksinə. Aşağıdakı heyvanlardan hansı qış oxusuna gedir? A, ay, bəli, ayı qış oxusuna gedir. Qoyun, pələng, göyərcin isə yox. Hansı fikir doğru deyil? Çirkab suları çaylara yox dənizlərə axdırmaq lazımdır. Xeyr, dənizlərə də axdırmaq olmaz. Bu doğru deyil. A variantını seçirik. Havanı çirkləndirmək olmaz, düzdür? Plastik qablar tullantıya çevrildikdə çürümür, düzdür? İnsanlar ətraf mühiti qorumaldılar, düzdür. Üzü günəş çıxan tərəfə dayandıqda sol tərəfimiz hansı cəhəti göstərir? Üzü günəşə tərəf dayandıqda sol tərəfimiz şimalı göstərir. C variantı. Hansı Josefri arxasında nəzakət qaydalarını əməl etməmişdi? Baxaq. Burda nəzakət qaydalarına əməl edir. Yəni heç bir nə qayda pozuntusu yoxdur. Burda da həmçinin oturub yeməklərini yeyirlər nəzakətli şəkildə. Burda da C variantında da həmçinin D variantında görürük ki, nəzakət qaydalarına əməl etmir uşaq. D variantını seçirik. Hansı proses suyun dövranında iştirak etmir? Su buxarlanıb havaya qalxır. Bu bar, suyun dövranında. Zəncərlə nəticəsində göllər əmələ gəlir. Bu isə suyun dövranında iştirak etmir. Yağıntı kimi yerə qayıdır. Bu iştirak edir, havada bulud əmələ gətirir. Bu da iştirak edir. Bu proses, yəni. Ailədə hansı müsbət xüsiyyətlər öyrədilir? Yalançılıq, xeyr, yalançılıq mənfi xüsiyyətdir. Qorxaqlıq, o da mənfi xüsiyyətdir, yardımsevərlik, bəli. Qayğıkeçlik, bəli. 3 və 4. B variantım. Hansı heyvan quruda yaşayır? Zebr. D variantını seçirik. Yerüstü nəqliyyat vasitəsi hansıdır? Avtobus. C variantım. Piyada keçidindən keçərkən hansını etmək lazımdır? Telefonla danışmaq, xeyr. Qulaqçıqla musiqi dinləmək, xeyr. Telefonda oyun oynamaq, xeyr maşınların dayandığından əmin olmaq. Bəli. Kəpəz dağ harada yerləşir? Gəncə, Sumqayıt, Şamaxı, Bakı. Düzgün cavab Gəncə. Keçdiyin ingiliscələrinə. Choose the correct variant. Düz doğru variantı seçin. Where is backpack? Nə soruşur? Çanta haradadır? Görürük, çanta çarpanın üstündədir. It is on the bed. O çarpanın üstündədir. Deməli düzgün cavab budur. It is on the table. Stolun üstündədir. Xeyr, it is in the bed. Çapayın içindədir yazılıb burada. Xeyr. It is on the table stone altındadır. Xeyr. Choose the incorrect variant. Səhv variantı seçin. This is my grandma. Deyir bu mənim nənəmdir. Bəli, burada nənə var. Demək bu düzgündür. This is my grandpa. Bu mənim at babamdı. Bu da düzgündür. Babası var. This is my brother. Qardaş da var. Bu da düzdür. This is my sister. Bu mənim bacımdır. Bu da bacı yoxdur. Demək səhv variant budur translate tərcümə edin onlar kəpənək kəpənəklərdir it is a butterfly o kəpənəkdir burada yazılıb it is a ladybug o parabüzəndir bu da deyil they are butterflies onlar kəpənəklərdir budur düzgün cavabı they are ladybugs onlar parabüzənlərdir bu deyil choose an animal which doesn't contain the letter t tərkibində t hərfi olmayan heyvanı seçin Bu pişikdir. İngiliscə nədir? Cat. Cat də var. Alligator da var. Rabbit var. Horse yoxdur. D variantını seçirik. Make a sentence. Cümlə qurun. C-yə 10, Z its. Demək, deməli ki, o stulun üstündədir. Necə deyəcək? It is 4 10 2 Z C-yə. 4 2 3 1 o da B variantındadır. Choose the correct variant. Doğru variantı seçin. It is on the table. Stolun üstündədir. Bəli. Stolun üstündədir. A variantını seçirik. It, it isn't a yo-yo. Yo-yo oyuncağı deyil, amma yo-yo oyuncağıdır. It is a ball. O topdur. Xeyr. It is green. Yaşıldır. Xeyr. Mavidir. Choose the correct variant. Doğru variantı seçin. Nine, yəni, 9 8. Toplamalıyıq. Yəni 9-nu 8-i 17 A variantını seçirik. Choose a school supply which contains the letter p. Tərkibində p hərfi olan məktəb ləvazimatını seçin. Birinci şəkil nədir? An eraser yoxdur burada. İkinci şəkil clay burada da yoxdur. Digər şəkil pencil var burada. Digər şəkil ruler burada da yoxdur. Choose the correct variant. Doğru variantı seçin. Is it Is it kite? Yes it is. Adı soruşur ki, o çarpə rəngdir. Bəli. Vodkalar izid. O nə rəngdə? It is red. O qırmızıdır. Demək, söhbət nədən gedir? Qırmızı çarpə rəngdən. O da B variantındadır. Match, uyğunlaşdırın. Tree, tree nədir? Ağac. Plant, bitki, frog, qurbağa. Bu şəkildə olacaq xətlərimiz. O da D variantındadır. Bəli, 70 sualın sonuna gəldik çatdıq. Belə videoların davamının gəlməsi üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Sağ olun.